Bir neçə gündür ki, hökm sürən qeyri-sabit hava şəraiti Muxtar Respublikaya həyata keçirilən uçuşlarda gecikmələrə səbəb olur. Bəzi internet resurslarında sakinlərin narazılıqları ilə bağlı paylaşımlar edilir. Sosial şəbəkələrdə bir sıra dezinformasiyalar yayılır. Azərbaycan Hava Yolları tərəfindən həyata keçirilən tədbirlər sərnişinlərin təhlükəsizliyinin təmin edilməsi məqsədiylə həyata keçirilir. Sakinlərin narazılıqlarına səbəb olan gecikmələr Azərbaycan Hava Yolları tərəfindən davamlı olaraq diqqətə saxlanılır və Naxtəvan'da hava şəraitinin müvəqqəti yaxşılaşdığı halda təxirə salınmış reyslər bərpa edilir. Bildiyimiz kimi, bir neçə gündür əlverişsiz hava şəraiti ilə əlaqədar olaraq Muxtar Respublikaya gələn reyslərdə gecikmə halları qeydə alınır. Bununla bağlı azalın rəsmisə ətində səninlişlərinə mütəmadi olaraq məlumat verilir. Bildirmək istəyirik ki, tərəfimizdən görülən tədbirlər səninlişlərimizin tərkəsinini təmin etmək üçündür. Gədidəki Muxtar Respublika son illərin ən çox yağıntı düşən mövsümünü yaşayır. Son bir neçə ayda qeyri-sabit və intensiv yağıntılı hava şəraiti müşahidə olunur. Bu cür havalarsa bəzən aviaryistlərin işində gecikmələrə səbəb ola bilər. Muxtar Respublikada hava şəraitinin yenidən pisləşəcəyi halda sərnişinlərdən reystərlərin yola salınması ilə bağlı məlumatları sadəcə rəsmi saytlardan almaları tövsiyə olunur. Onu da vurğulayaq ki, son bir neçə ayda Muxtar Respublikada sosial iqtisadi canlanma nəticəsində Ağçevana səfər edənlərin sayında da ciddi artım müşahidə olunur. Bir faktı da qeyd etmək istəyirəm ki, ötən dövrlərlə müqayisədə Moskvaya üst qatan turistlərin sayında artım istolda. Bu artımla əlaqədar olaraq azal tərəfindən motorun sürətəland resistance sayı artırılıb. Onu da qeyd edək ki, Azal Bakı ilə Naftçivan arasında reislərə avia biletlərinin alınması prosedurunda da yenilik edib. Azərbaycanın milli avia daşıyıcısı Bakı ilə Naftçivan arasında reislərə avia biletlərinin alınması prosedurunu asanlaşdıracaq. Yaxın zamanlarda biletləri yalnız onlayn şəkildə avia şirkətinin rəsmi www.azal.az saytından əldə etmək mümkün olacaq. Bu dəyişiklik sərnişinin Azalın kassalarında keçirdiyi vaxtını xeyli az aldacaq və biletlərin alınması prosesini onun üçün daha asan və şəffaf edəcək. Bu istiqamətdə aviya biletlərinin onlayn satışına tam keçidin dəqiq tarixi daha sonra açıqlanacaq. Mahmud Hüseynov, Ramlərinadqızı, Nifti İbrahimov, NTV xəbər.